Salam Azərbaycan, salam Kanal 32 izləyiciləri. Biz növbəti proqramımızı, Bitməyən Ömürlər adlı növbəti proqramımızı Azərbaycanın azadlığı uğrunda, Azərbaycan ərazi bütövlüyü uğrunda canını qurban vermiş 1989-cu il təvəllüdlü Hacıyev Nicat Cahangiroğlu həsr edəcək. Hacıyev Nicat Cahangiroğlu Füzuli rayonunda 1989-cu ildə doğub. Amma təəssüf ki, o uğrunda canını fəda verdiyi torpağın azadlığını görə bilmədi. Ona görə ki, o, Azərbaycanın ərazi bütövlüyü uğrunda ən gərgin döyüşlərdə sözün əsr mənasında qəhrəmanlıq göstərərək ən uca zirviyə, şəhidli zirvəsinə ucaldı. Mən istəyərdim ki, bugünkü verilişimizdə Nicatın ailə üzvlərinin bir dinləyə, Nicatın anasının fikrini öyrənək. Çünki Nicat kimi oğullarımız həqiqətən də bugün Azərbaycanın gələcəyinin, Azərbaycan tarixinin ən şanlı səhifəsini yazan insanlardan biridir. Nicat əslində özünün qüdrəti ilə, özünün gücü ilə, özünün vətənə olan sevgisi ilə bir daha Azərbaycan adlı bir torpağın, Azərbaycan adlı bir məmləkətin qəhrəman oğlu olduğunu nümayiş etdirdi. Biz elə Füzuli rayonundan qaçqın gəlmişik. 93-dən burada yerləşmişdik, Mingəçevir şəhərində. Mən onu bura gətirəndə 3 yaşı var. Elə bir saldatlığın getdi, Tovuz rayonunda çəkdi, gəldi, getdi maxı işlədi. Aprel döyüşlərində iştirak edib. Çox qoça, mərd, vətən yolunda canı fəda verdi. Torpaq sağ olsun, vətən sağ olsun. Nişanlı idi, Şəkiyə nişanlı idi. Dedim ama gedim gəlim, inşallah gəlim toyumu da eləyərim. Sentyabrın 21-də getdi, 27-sinə qədər elə bir təlim oldu. 27-si günü elə bir zəng gəlirdi, ayın 3-ünə qədər, 2-sinə qədər, oktyabrın 2-sinə qədər. 2-sinə sonra zəng kəsildi. Elə 3-ü günü harcıqdı ki, belə. Hörmətli tamaşaçılar, mən yeri gəlmişkən bir məqamı diqqətinizə çatdırım ki, Hacıyev Nicat, Cəbrəlin və Füzulinin azadlığı uğrunda döyüşlərdə iştirak edibdi. Gizli rütbəsində oldu, çünki o hərbi xidmətdən sonra bir müddət müddətli hərbi xidmət qulluqçusu kimi ordu sıralarında çalışıbdı. Xüsusi təlim keçmiş peşəkar hərbiçi oldu. O sözün əsl mənasında hərbin sirlərinə yiyələnmiş bir şəxs oldu, kəşfiyyatçı oldu və döyüş yoldaşlarının, onu tanıyanların bildirdiyinə görə o öz cəsurluğu ilə, öz qəhrəmanlığı ilə, öz qorxmazlığı ilə hər zaman özünün rəhbəri elədiyi, hansı ki, o manqaya komandeli eləyibdi, hər zaman öz qəhrəmanlığı ilə diqqət çəkibdi. Eyni zamanda döyüşlərin ən gərgin, ən qızğın çağlarında ön sırada gedibdi. Heç vaxt əsgərini önə verib, özü arxada dayanan oğlanlardan olmuyor. Eyni zamanda Nicatın döyüş haqqında biz müəyyən məlumatları əldə edən zaman məlum oldu ki, o müxtəlif ağır əməliyyatların bilavası iştirakçısı olubdu. Eyni zamanda Nicatın şəhid olması anı onun öz rəhbərliyi elədiyi manqası ilə birgə döyüş zamanı mənfur ermənilər tərəfindən snayperin qurbanı olubdu. Xeyli sayda bugün Azərbaycanın şəhidləri var və o şəhidlərin hər birisi Azərbaycan xalqı tərəfindən, Azərbaycan cəmiyyəti tərəfindən xüsusi bir sevgi ilə, xüsusi bir istək ilə onlar qarşılandı və təbii ki, o hörmətin, o sevginin qazanan məhz o döyükçülər qızıdır. Onlar çünki öz qanlarını, öz canlarını bu torpaq uğrunda verdilər və canlarını fəda edir. Ümumi dövlət qurumlarının
münasibəti, bugün sizə hansı formada dövlət qurumları tərəfindən münasibət sərgilənir? Şura hakimiyyəti gəldi, Samir sədrimiz iki dəfə gəlir. Sağ olsun Mehriman Əliyev, dövlət tərəfindən məni qiymətləndirdi, bana qayğı göstərdi, bir şəhid anası kimi. Prezidentimizə sağ olsun, zabitlərimizə, generallarımıza, medal verəndə mənim doğum diqqətdən yayılmıyordu. 3 dənə medalla təltif olmuşdu. Sağ olsun. Bir də ki, Mingəçevirin icra bacısından çox minnətdarım, çox gözəl, yüksək səviyyədə mənim balamı qiymətləndirirəm. Sağ olsunlar. Allah haqqı. Ondan bax, razıyam. Çox, çox yüksək səviyyədə götürüldü mənim balam. Zat çox nadiş olur, çox. 10 yaşından, 14 yaşından uşaqlı kazandı. Baxan dursun Allah aşkına. Çox o diyalog olur. Deyirdim, yerlerimiz yaxşıdır, dağlıqdır, suyu gözəl, havası gözəl, hər şey yerində. İndi bu da getdi, cama uşaqlar gedən kimi, bu da getdi, belə şəhid oldu, gəldi. Nizatın ilk şəhid xəbərim mən sözün düzü evdə yox idi, Bakıda idi. Xəstə idim bizimə görə, malicəyə getmişdim. Orada bir oğlum var, mənim üçdən 6 uşağım var, bir oğlum. 3 oğlanmış qız. Oğlum bazen gələdi, evdə oturmuşdum. Mama nə qarşısın, dedim qadın var, bir işini eləyim deyəm. Dedi, sən dalıcan taksi gəlir, gəl öhbətanı kuruna. Dedim, nəyə? Dedi ki, qardaş, daim oğlum maşın vırıbdı, qıçaları qırılır. Mən o dilini anlattım, geldim. Geldim elə, gibi siz dedim, qırıqda gördüm, ay Allah. Millet, mən deyim, 100 dənə polis, sən deyilə nə qədər. Millet, cəmanat, maşınlar, nə bilim, nə deyim. Orada mən də Bakıda həkimdən qapı bağlı, qapını qırıblar, darbazan açıblar. Dalota düşəsini qırıblar, çək giriblər, nə bilim. Ağac atasan millətdən yeri yoxdur. Şəhidlər, öncəz, başqan bölümdür. Şəhidlər, öncəz, başqan bölümdür. Şəhidlər, öncəz, başqan bölümdür. Çox cəsur və qəhrəman idi. Mənim yox, elə bir mənim atam idi. O məni çox istəyirdi. Mən də onu çox istəyirdim. Qəhrəman idi. Kişi kimi gəldi, kişi kimi də getdi. Vətən sağ olsun. Vətən yolunda gedir. Qardaş itmək çox ağır dərddir. Mən də qardaşımı itirdim. Qardaşım Cəbrayil ayında şəhid oldu. Qardaşımla fəxr edirəm ki, şəhid oldu vətən yolunda. Bütün şəhidlərimiz Allah qəlbinə rəhmət eləsin. Sağ olsun dövlət başçısı da qardaşımı dəyərləndirdi. Medal verdilər qardaşımı. Sağ olsun dövlət başçısı. Bütün şəhidlərlə fəxr edirəm. Necək demək olar ki, uşaqlığı bizim gözümüzün qabağında keçirdi. Necək çox cəsur, mərd, dost yeri bilən, böyük kiçik yeri bilən bir uşaq. Necək həyatda ən çox bağlı olduğu insan anası idi. Anası. O bağlılıqdan başqa Necək həm də çox vətənpərvər idi, çox zəhmətkeş idi. Və
Yani bir insanda deyək ki, cəmləşə biləcək bütün müsbət xüsusiyyətlər o uşaqda var idi. Çox təəssüf ki, biz ondan olan planlarımızı həyata keçirə bilmədik. Yəni, onun o nişanlıydı, gələcəkdə keçirəcək toy mərasimləri haqqında mənlə həmişə məsləhətləşirdi. Nə bilim valla, onların o haqda fikirləşəndə mən də çox köyrəlirəm. Vətən sağ olsun. Yəni, Nizad kimi oğulların sayəsində bir gün vətənimiz vətəndir. Bir gün torpağımız pütövdür, Qarabağımız azaddır, Füzulümüz, Şuşamız azaddır. Nicat və Nicatın timsalında bütün Azərbaycanın qeyrətli, dəyərli evladları bu mənfur düşmana göstərdilər ki, bu xalqın torpağını tapdaq altında saxlamaq olmaz, onun mənəviyyətlə oynamaq olmaz, bu xalqı xalq kimi saymamaq onlara çox baha bağır gəldilər. Düzdür, Nicat bir yolda şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidsiz vətən olmur. Və onlar o erməninin başını o necə deyərlər, el dilinə desə, ilanın başını əzən kiməzdirlər. Bu yolda da Nicat və Nicat kimi çox evlatlarımız ən böyük zirviyə, şəhidlik zirvəsini qaldı. Biz şəhidlərimizlə fəxr edirik. Qoy Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün Azərbaycan xalqı şəhid anaların, şəhid ataların qüruru, mənliyi qarşısında baş əyirlər. Qoy Allah onlara səbir versin. Onlar bu xalqın həməşə ant yerləri olacaqlar. Şəhid anaları, şəhid ataları, şəhidlər xiyabanları. Bu xalqın dünya yaşadıqca ant yerləri olacaqlar. Başınızı dik tutun, şəhid anaları. Sizin evlatlarınızın, bizim əziz qardaşlarımızın sayəsində bu xalq uzun illər qınaq obyektinə çevrilən, necə deyərlər, o siyasi təzyiqlərdən azad oldu. Bütün dünyaya Azərbaycanın, Azərbaycan devlətinin gücünü göstərdilər. Və bu günləri bizim Ali Baş komandanımız yüksək kürsülərdə qalib kimi çıxış eləyir. Öz xalqı ilə fəxr eləyir. Mən bir daha Allahdan şəhid analarına, şəhid atalarına səbir diləyirəm. Qoy Allah onlara rəhmət eləsin. Şəhidlərimiz bizim qürur yerimizdir. İkinci Qarabağ savaşı, vətən müharibəsi sözü həqiqi mənasında çağdaş Azərbaycan tarixinin ən şanlı səhvələrindən biridir desək, yəqin ki, yanılmaq. Bugün Nicat kimi minlərlə Azərbaycan oğlu torpaqlarımızın azadlığı, ərazi bütövlüyümüzün bərpa olması uğrunda öz canlarını fəda edirlər. Nicat kimi xeyli sadə məcburi köçkün övladları var ki, onlar ya doğulduqları, uşaqlıqlarını, ikillərini yaşadığı torpaqları ya da ümumiyyətlə heç vaxt üzünü görmədiyi, amma ata-babalarının, valideynlərinin doğulduğu torpağın azadlığı uğrunda sözün əsl mənasında qəhrəmanlıq göstərdilər, şücaət göstərdilər və bugün gələcək nəsillər üçün çox aydın bir yol var. Bugün Nicat da məhz həmin oğullardandır. Nicat Hacıyev öz qəhrəmanlığı ilə, öz vətənpərvərliyi ilə, keçdiyi şərəfli döyüş yolu ilə digər yoldaşlarına eyni zamanda gələcək nəsillərə örnək olan bir həyat yolu keçdi. Həqiqətən də belə oğulların ömürləri heç vaxt bitmir. Yəni, bu ömür fiziki baxımdan, bioloji baxımdan bitsə də, mənəvi baxımdan heç vaxt bitmir. Çünki onlar qəlblərdə, ruhlarda hər zaman yaşayırlar. Çünki şəhidlik zirvəsi ən uca zirvədir. O zirvəyə ucalmaq hər insana nəsib olur. Bugün Nicat da məhz həmin o yüksək zirvəyə ucalmış, dəyərli və qəhrəman xalqımızın övladlarından biridir.